Salam hörmətli tamaşaçılar. Hədəf proqramına baxırsınız. Qlobal pandemiya dünyanın bütün sahələrinə özü ilə böyük problemlər gətirib və həm də böyük yüklər gətirib çıxarıb. Ancaq ən böyük sınaq, ən böyük yük səhiyyə sahəsində çalışan insanların üzərinə düşdü. Bu bütün dünyada artıq sezilən bir trenddir. Ancaq Azərbaycanda bu vəziyyət belə olmaqla həm də başqa bir həqiqəti üzə çıxardı ki, bizim çevik şəkildə hərəkət edən tip işçilərimiz, mütəxəssislərimiz bütövlüklə səfərbər oldular və Prezident İlham Əliyevin qarşıya çıxardığı bütün operativ məsələlərin hamısının öhdəsindən gələ bildilər. Azərbaycan reallıqlarında bu sahədə çalışan insanların təcrübəsi həm də dünyada öz yüksək qiymətini doğurdu. Bəli, proseslər elə bir tərzdə inkişaf edir ki, indi düşünməyə vaxt yoxdur. Operativ şəkildə, çevik şəkildə hər bir dəyişilən vəziyyətə çevik reaksiya vermək lazım gəlir. Və bu yaxınlarda bildiyiniz kimi Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin təşəbbüskarlığı nəticəsində Türk Əməkdaşlıq Şurasının fövqəladə samiti keçirildi və bu video format konferansı dünyada böyük əks-səda doğurdu və həmin tədbirdə iştirak etmiş dövlət başçıları belə bir qərara gəldilər ki, bütün vacib sahələrlə bağlı fikir mübadiləsi və əməkdaşlıq formatları genişlənsin. O cümlədən də tibb sahəsinə aid olan bir vəzifələr irəli çıxdılar. Bugünləri artıq türk dilli dövlətlərin səhiyyə nazirlərinin də video konferansı baş tutub. Təbii ki, burada da təşəbbüskarlıq Azərbaycan Respublikasının rəhbərlərinə və profilli nazirliyinə aiddir. Və bu haqda daha geniş danışmaqdan ötürü biz studiyamıza Azərbaycan Respublikasının səhiyyə naziri Oqtay Şirəliyevi dəvət etmişik. Oqtay müəllim, xoş görmüşük sizi, xoş gəlmişsiniz. Salam. Və ilk növbədə mən sizi bugünkü tədbirin uğurla başa çatması münasibətilə təbrik edirəm. Bu çox vacib bir, əhəmiyyətli bir tədbir idi, çünki çox aktual onun gündəliyi var idi. Və mən istərdim ki, söhbətimizin əvvəlində siz həmin o gündəliyə bir nəzər yetirəsiniz və tamaşaçılarımıza da aydın bir təsəvvürlər oyansın ki, söhbət hansı kontekstdə baş tutub və qərarlar nədən ibarətdir? Elədir, bu yaxınlarda daha dəqiq desək, aprel ayının 10-unda bilirsiniz ki, o zirvə görüşü toplantı olmuşdu və elə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev o tədbirdə sədrlik eləyirdi və onun təklifi idi ki, bu ölkələrin səhiyyə nazirliyi də görüşsün, bu koronavirus pandemiyası ilə bağlı öz fikir mübadiləsiləri aparsın. Çox qısa vaxtda ölkələrlə əlaqə saxlanıldı və demək istəyərdim ki, bütün ölkələr belə məmuniyyətlə bu fikri dəstəklədilər və onu iştirak eləməyə arzusunda bildirdilər. Və bugün bu görüş baş tutdu. Onu da demək istəyirəm ki, türk dilli dövlətlərin səhiyyə rəhbərlərindən başqa həmin görüşdə Ümumdünya Səhiyyə Təşkilatının Avropa regionunun direktoru da cənab Hans Kluge də iştirak elədi. Bilirsiniz ki, türk dilli dövlətlər hamısı ilə Ümumdünya Səhiyyə Təşkilatının Avropa regionunda daxildir. Və maraqlıdır, onu da demək istərdim ki, Hans Kluge Azərbaycanda dəfələrlə olub və elə onun sözündən desək, özü deyir ki, mən şahidi olmuşam, Azərbaycan rəhbərliyinin cənab prezidentin səyi olan diqqəti, siyasi dəstəyi və onun nəticəsidir ki, Azərbaycan səyiyyəsi bugün həmi gözəl infrastrukturu var, yaxşı maddi texnika bazası var və çox fəal da işləyir. Bu gün də onu dəfələrlə vurguladı. Görüş çox səmimi keçdi, çox maraqlı keçdi. Əlbət ki, hamımız da bizə maraqlı idi ki, bir ölkələrdə koronavirusla bağlı vəziyyət, əlbət ki, biz bütün ölkələrdə izləyirik, baxırıq. Amma bir var bunu mətbuatdan biləsən, bir də var ki, ölkə səhiyyəsinin rəhbəri o barədə dəqiq, obyektiv məlumat verə bilsin. Suallar çox idi. Azərbaycanın birinci vice-prezidenti, çox hörmətli Mehriban xanımın sözü ilə desək, baxmayaraq ki, bu qədər informasiya bolluğu var, amma suallar cavablardan daha çoxdur. Və ilk növbədə bütün nazirləri, bütün iştirakçıları maraqlandırırdı ki, bu epidemiyanın qarşısı necə alınır bizim ölkələrdə. Və doğrudan da demək lazımdır ki, problemlər birdir, yanaşma da demək olar ki,
elə bildi. İlk növbədə o ölkələrdə də, bizdə də ilk növbədə xəstəliyin daxil olmağın qabağın alınma məqsədləri idi. Bizdə də başqa ölkələrdə də siz onu bilirsiniz. Bu qabaqlayıcı tədbirlər. Qabaqlayıcı tədbir kimi, yəni onun qabağını almağa ilk növbədə gələnlərin yoxlanması, karantin tədbirləri və nəhayət sərhədlərin bağlanması. İkinci mərhələdə o daxildə xəstəliklərin yayılmasının qabağını almaq. Bu da çox vacib məsələdir. Və burada elə ən belə ciddi hamısını maraqlandıran olan məsələsi ciddi karantin rejimi. Bu əlbət ki, bu epidemiya xəstəlikləri epidemiya olanda bunun başqa yolu yoxdur. Bu mütləqdir. Bu karantin rejimi mütləqdir. O biri tərəfdən də əlbət ki, bu ölkələrin iqtisadiyyatına, inkişafına çox böyük bilirsiniz təsir, mənfi təsir, çox böyük problemlər yaradır insanlar bununla rastlaşanda və s. Amma mən də onu dedim ki, bizim ölkədə ölkə rəhbəri bir mənalı bəyanat verdi ki, bizə ən vacib insanların sağlamlığıdır, insanların həyatıdır. Ona görə bu karantin rejimi nə qədər lazımdır tətbiq olunacaq vəziyyətdən aslı olaraq. Ondan əlavə, əlbət ki, çox vacib və o da hamısımızı maraqlandırırdı epidemioloji nəzarət. Və o ən bir vacib, yenə də bu xəstəliklərdə ən vacib bir məqamdır. Yəni, bir xəstə görürsünüz ki, nə qədər adamı yoluxdura bilər və bizdə də hər aşkar olunmuş xəstə adamın o saat bütün onun kontaktları kiminlə əlaqədar olub. Təmaslar qırılmalı. Təmaslar bir olub. Bizim epidemioloqlar çox böyük işlər görünüb. Təxmini 1600-dən çox bizdə bilirsiniz yoluxma hadisələridir. Bugünə qədər 1678 o ilə yanaşı bir 8000-ə qədər insanı bizim epidemioloqlar tərəfindən yoxlamalar keçirdib ki, onlarda lazım olan testlərdən aparıb və s. ki, onlarda yoluxma hadisəli var ya yoxdur. Və nəhayət xəstələrin müalicəsi. Onu da siz bilirsiniz, mətbuatdan da biz görürük ki, bir çox ölkələrdə bu çox böyük problemlər yaratmışdı. Yəni, xəstəxanalarda xəstələrə qoymağa çarpayı çatmırdı. Bəzi ölkələrdən başqa ölkələrə xəstələrə aparırdılar. Yəni, böyük bir dalğa bu epidemiyanı o ölkələrdə başlatmışdı. Bir tərəfdən, əlbət ki, o qabaqlayıcı tədbirlər vaxtında görülməməyə görə. Biz o problemlərlə demək olar ki, rastlaşmamışdıq. Niyə? Ona görə o tədbirlər çox vaxtındaydı, çevik idi, vəziyyətdən asılı olaraq. Ona görə bizdə belə böyük bir yoluxma hadisələri biz görmədik. Bu bir. İkinci də siz bilirsiniz, bunu zirvə görüşündə də cənab prezident bu barədə danışdı. Bizim səhiyyə infrastrukturumuz kifayət qədər çevikdir, güclidir. Və bir qədər də gücləndi bu ərəfədə. Bir qədər də gücləndi. Yeni xəstəxanalar bilirsiniz, indi çox qısa, birincisi uca tikildi, artıq təhvil verilib. O birilər də indi bu yaxınlarda istifadəyə veriləcək. Ona görə və ən əsas da bölgələrdə də bizim xəstəxanalarımız müasirdir, lazım olan təcizatları var və s. Ona görə regionlarda da, rayonlarda da xəstə aşkar olandan da ehtiyac yox idi onu ki, paytaxta Bakıya gətirməyə. Yerlərdə bütün lazım olan tədbirlər görülürdü. Bu da həmin xəstəyə əlbət ki, müəyyən rahatçılıq verir. Həmin də ən vacib epidemioloji tərəfdən xəstəliyin yayılmasının qabağını alır. Yəni, bu bütün vacib məsələlərdir. Bu əsas bu məsələlər bütün iştirak eləyənlər o barədə danışdılar, öz fikirlərini bölüşdülər. Bu, elə çox vacib məsələlər idi. Ondan əlavə, başqa məsələlər də müzakirə olunmuşdu, amma ən əsas, ən maraqlı məsələ o idi ki, bütün çıxış eləyənlər doğrudan da dəfələrlə vurguladılar ki, indiki vaxtda birgə fəaliyyət, birgə mübadilə, informasiya və s. çox vacibdir. Əlbət ki, bu bir görüşdə bütün bu məsələləri əhatə etmək qeyri-mümkündür. Ona görə o da elə cənab prezidentin təklifi idi ki, ölkə səhiyyə nazirliklərinin arasında bir qurum yaransın, ekspert qurumu
Ve bütün bu infeksiyalara karşı, tehlikeli infeksiyalara karşı ümumi strateji yani ümumi strateji yaralısın. Bütün esas məlumatlar, epidemioloji, monitoring, nəzarət, profilaktika, müalicə usulları, yeni müalicə usulları vesaire. Elə həmin o karantin ki biz deyirik, karantin vəziyyətdən tədricən necə çıxılacaq vesaire vesaire. Katibliyin vasitəsilə belə bir işçi qrup yaransın. Onu da hamımız dəstəklədi. Belə qərar demək olar ki, qəbul olundu. Və fikirləşirəm ki, onun da faydası bütün ölkələrə, o cümlədə bizə də Azərbaycana da çox vacibdir, çox dəyərlidir. Muhtar müəllim, ancaq Azərbaycanın bu mübarizə texnologiyası, mən mətbuatdan da bunu məsəl üçün sezmək olur ki, görmüşəm, özümdə dəfələrə rast gəlmişəm. Yəni, fərqlidir. Bir növ biz həm vaxt itkisinə yol vermədən bu proseslərə qatıldıq. Digər tərəfdən siz də buyurduğunuz kimi infrastrukturumuz son dərəcə zənginləşdi. Ölkə xaricindən lazım avadanlıqlar gətirildi. Siz də dediniz ki, yeni klinikalar tikilir, 10 pilot tipli klinika. Yəni, bu baxımdan bir günləri sizin həmkarlarınız, Türk dövlətlərinin, o cümlədən də Macaristanın nümayəndəsinin dediklərindən, onlarda oxşar vəziyyətdir, yoxsa mənə elə gəlir ki, hər halda biz qardaş dövlətləri bir qədər üstələmişik? Bilirsiniz, hər ölkənin öz xüsusiyyətləri var. Bu xəstəliyi də görürsünüz, müxtəlif ölkələrdə müxtəlif yayılır. Bəzilərdə belə ildırım kimi böyük bir, bir də görürsünüz, böyük bir dalğa gəlir, kütlə gəlir və s. Bəzilərdə bir o qədər təsiri olmur və s. Və hər ölkə öz imkanlarına baxır, öz insanlarına baxır. Misal üçün, Macaristanın bugünkü dövlət katibi orada deyirdi ki, biz inanırıq öz cəmaatımıza, bilirik ki, onlar bu sosial məsafəni və s. saxlayacaqlar. Ona görə biz o qədər çox ciddi tədbirlər bəlkə görmədik, amma biz hazırıq ki, lazım olanda tədbirlərimizi daha ciddi eləyəcəyik. Ona görə öz ölkə, hərə öz ölkəsinin xüsusiyyətlərini bilir, qaydalarını bilir və s. Mən də fikirləşirəm ki, bizim ölkəmiz dəqiq, çevik bu məsələlərin hamısının örtəsindən gələ bildi ki, nəticəsini indi görürük. Bəli. İndi ümumiyyətlə belə götürsək, bu tədbirlərin nəticəsidir ki, 10 milyon xalqımız, əhalinin arasında bugünə qədər 1600-dən bir az çox yol xəstə, yoluxan olub. 1162 nəfər artıq xəstələr sağalıb, evə göndərilib. Və hal-hazırda da 494 nəfər bugünə olan məlumat indi xəstəxanalarda müalicə olunur. Gələcək ki, onlar da müalicə alınıb çıxacaqlar. Yəni, bu, hər ölkənin öz xüsusiyyətləri var. O da mənim testlərlə bağlı bax, fəaliyyət genişlənir. Gün ərzində 5000-dən çox adam insan testdən keçir. Yəni, bu göstəricədə də bizim, deyəsən, bir növ, belə deyək, müsbət təcrübəmiz əldə olunur. Çox böyük göstəricidir. Bəzi ölkələrdə ancaq belə də çox şübhəli olan, bir kontakta olanları yoxlanır. Bizdə birincisi, bütün bölgələrdə bu iş gedir. Yəni, o deməkdir ki, ancaq paytaxta və s. Bütün bölgələrdə testləşmə gedir. 5000 çox böyük rəqəmdir. Yəni, kim şübhə, kim şübhəli olur, kimin müəyyən dərəcədə insanlar özünə rahat olur, müraciət eləyirlər, kim kontakta olub və s. Kim xəstələnmədən sonra bilirsiniz, iki dəfə testləşmə olunur ki, dəqiq bilinsin ki, bundan bu xəstəliyi yoxdur, problemi yoxdur. Ona görə 5000 test, 18 dənə fəaliyyət göstərən laboratoriya, bu əlbiyyət ki, çox böyük rəqəmdir. Və o barədə də insanların bu qədər yoxlanması bizdə də rahatlıq yaranır ki, doğrudan da belə gizli yoluxma hadisələri yoxdur. Bu çox vacibdir. Vacibdir, bəli. Doktor müəllim, aprelin 20-26-sında immunlaşdırma həftəsi keçirildi və o da başa çatıb. Onun nəticələri ilə bağlı nə deyə bilərsiniz? Bilirsiniz, bu 2006-cı ildən bizdə bu vaksinasiya, immunlaşma tədbirləri gedir. Bəs onun nəticəsidir ki, bizdə vaxtı ilə bəzi infeksiyalar, idarə olunan infeksiyaları biz deyirik, onların qabağını ala bildik. Göğüs güreydi, qızılcadı, məxmələdi və s. və s. və s. 11 dənə bizdə xəstəliyə qarşı immunlaşma tədbirləri görünür. Və əlbət ki, bunların da qaydaları var. Bu dəfə
O uşaqlar ki yayılmışdı bu vaksinasiyadan, məhz onlara immunlaşma aparılmışdı. Onlar mütləqdir də bu mütləqdir. Mütləqdir ki, bunlar aparılsın, xəstəlik olmasın. Elə başqa bu başqa xəstəliklərin epidemiyası bəlkə burada da böyük bir problem yarada bilərdi. Bəli. Və Ümumdünya Səhiyyə Təşkilatı da daima Azərbaycanı dəstəkləyir ki, biz bu işi görürük. Bizdə bu infeksiyaların qabağı alınıb, bu çox vacib məsələdir. Və bu işin də biz yarımçılıq qoya bilməzdik. Bilməli. Ona görə biz bunu davam etdirməliyik. Bizim tibb işçiləri də ilkin tibbi xidmət mütəxəssislərimiz bu işi çox yaxşı bilir. Sonra lazım olan bütün vaksinlar doğrudan da Ümumdünya Səhiyyə Təşkilatının məsləhətləri ilə alınır. Ən tanınmış firmaların ən yaxşı vaksinlardır. Ona görə mən fikirləşirəm ki, bu ölkəyə çox vacib bir məsələdir. Bəli. Və həm də insanlar öz belə deyək, bədənlərinin, orqanizmlərinin müqavimət gücünü artırmış olurlar belə yollarla. Artıq bu sahə ilə də bağlı həkimlər, mütəxəssislər öz fikirlərini bildirirlər ki, məsəl üçün elə Azərbaycanda və digər postsovet məmləkətlərində insanlar sanki daha gümrah və sağlamdılar və onlar müqavimət göstərə bilirlər. Tamamilə düzdür. İndi görürsünüz bu koronavirusla o qədər sözlər, o qədər fikirlər, mülahizələr və s. var ki, amma əlbət ki, onun ki bu fərqi ki götürəndə o ölkələrdəki immunlaşma aparılmamışdı və harda ki aparılmışdı, həmin bu koronavirus pandemiyasında da elə ölüm faizində götürəndə, nisbi götürəndə istər-istəməz adam fikirləşir ki, əlbət ki, bu müəyyən təsiri var. Bir arada da bilirsiniz ki, arada söhbət qaldırdı, təzdən bu koronavirusla bağlı köynə immunlaşmaya qayıtmağa və yenidən də insanları vaksinasiya eləməyə. Nə qədər bu düzgündür, bunu ancaq alimlər deyə bilər, ancaq tədqiqatlar deyə bilər. Yoxsa çox vaxt görürsünüz, hərə öz fikrini, öz mühafizəsini deyir ki, bu belədir. Amma statistikada nəsə deyir də, eləmi? Statistikanın əsasında bu fikrə gəlinib, bu təkliflər var və s. Məlim. Oqtay müəllim, Ümumdünya Səhiyyə Təşkilatı təbii ki, arenanın düz mərkəzindədir və demək olar ki, bu elə bir təsisatdır ki, bütün strategiyanı müəyyən eləyir və bütün ölkələrlə də onun sıx əlaqələri var, fikir mübadiləsi, məlumat mübadiləsi. Bizim Azərbaycandakı vəziyyətlə bağlı indi bugünkü konferans öz yerində və o təşkilatın Avropa nümayəndəsinin fikirləri öz yerində və bütövlükdə isə üstün bizə münasibətində hansı çalarlar bu günləri özünü əks etdirir? Biz bu qurumla uzun illərdir çox yaxşı əlaqələrimiz var, çox yaxşı işləyirik. Onlar da bizi dəstəkləyirlər. Ümumdünya Səhiyyə Təşkilatı bu səhiyyənin ən qabaqçıl, ən belə birinci təşkilatıdır. Orada çox gözəl mütəxəssislər işləyir hər sahə üzrə. Və indi demək ki, onlar lazım olan tədbirləri müəyyən dərəcədə bəlkə problemlər yaranır. İndi orada da problemlər var. Amma hər halda Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələri, göstərişləri, yardımı mən bilən ölkələrə çox vacibdir. Və indidən demək ki, Ümumdünya Səhiyyə Təşkilatının müəyyən çətinlikləri, problemləri var. Bugünkü də iştirakı Avropa regionunun direktoru bizim tədbirdə göstərir ki, həm onların da bizə münasibəti, bizim də Ümumdünya Səhiyyə Təşkilatına münasibəti. Bilirsiniz, bu epidemiya bəşəriyyətin tarixini götürəndə, təcrübəsini göstərəndə nə qədər epidemiyalar olub. Epidemiyaların alovlanma vaxtı da var, sönməsi də var. Və əlbət ki, bu indiki epidemiyanın da fərz eləyir ki, vaxtı olacaq ki, sözsüz ki, tarixə çökəcək də. Tarixə gedəcək, bəşəriyyət manadı qalib gələcək. Nə qədər bu tez olacaq, gec olacaq, indi əlbət ki, deyə bilmərəm, onu demək olmaz. No, hər halda o tədbirlər, o təcrübə ki, bizdə var, onu istifadə edirik, nəticəsini də bugün görürük. Fərz eləyir ki, bu müsbət nəticələrə olacaq. Bəli. Əsas o biz sizinlə danışmışdıq. Sosial məsuliyyətdir. Hərə öz vəzifəsini layiqincə yerinə yetirməlidir. İnam olmalıdır. Həmrəlik. Həmrəlik olmalıdır. Bir yerdə biz bu məsələləri doğrudan da həm başqa ölkələrlə
öz dostlarımızla vesaire həll eləməliyik ki, nəticəsini də müsbət görək. Görək. O da mənim qaydaq əsas mövzumuza, bugünləri bu türk dilli dövlətlərin səhiyyə nazirlərinin video konferansına bu çox əhəmiyyətli hadisədir və mən istərdim ki, siz əsas nəticəni bir növ əks etdirəsiniz. Yəni, hansı fikirlər üzərində bugünkü tədbir, belə deyək, nöqtə yox, vergül qoydu? Bilirsiniz, mən yenə də qayıtmaq istəyirəm ki, bu çox, çox məsələləri əhatə edirdi bugünkü görüş. Amma əsas məsələ o idi ki, həmrəlik, birgə fəaliyyət, birgə işləməyimiz, mübadilə. Birgə mübadilə, bizim olan məlumatları, informasiyanı daimə çatdıra olaraq, onlardan o məlumatı toplayaq, görək. Birgə bizim fəaliyyətimiz əlbət ki, yenə də deyirəm, faydalı ola bilər, çox böyük yardım ola bilər, lazım olan anda, dəqiqələrdə bir-birimizə yardımcı da ola bilərik. Və bu sahədə bilirsiniz ki, bizim ölkələrimiz bir-birimizə lazım olanda yardım da eləyirlər. Yəni, xoş gündə ancaq yox, çətinliklər, problemlər də olanda ölkələr həmişə bir-birinin yanındadır. Bunu dəfələrlə bugün çıxış eləyən nazirlər də çıxış, təsdiq elədi. Biz də dedik və yenə də deyirəm, çox səmimi, çox yaxşı bir tədbir oldu. Aynen. Oktay müəllim, elə Prezident İlham Əliyev də video konferans əsnasında o fövqəladə samit olanda bu fikri söyləmişdi. Demişdi ki, biz bir daha təsdiqlədik ki, biz ağır günün qardaşları və dostuyuq. Tək yaxşı gündə deyil, həm də sınaq məqamlarında biz gələ bir cərgədə olaq və bir-birimizə dəstək olaq. Yəni o fikri söylənmişdi. Elədir və bütün beynəlxalq tədbirlərdə də həmişə biz bir-birimizin yanında oluruq. Bir-birimizin fikri olanda, bir təklif olanda həmişə dəstəkləyirik. Və bu çox doğrudan da çox böyük işdir ki, ölkə prezidenti elə qurum, elə münasibət yaradıb ölkələrlə ki, onun münasibəti, ölkə rəhbərləri münasibətini biz də görürük. Bəli. Və biz də əlbət ki, ölkə rəhbərləri yaxın olanda, münasibət isti olanda, qurumların da münasibəti müsbət olur, yaxşı olur və s. Biz bunu öz işimizdə də daimə hər dəfə hiss eləyirik. Aydındır. Ota, mən bir daha mən sizi təbrik edirəm bugünkü konferansın yüksək səviyyədə keçməsi münasibəti ilə və sizə, sizin çox sağlı həmkarlarınıza, fəaliyyətinizdə, ağır fəaliyyətinizdə bu sınaq dövründə müvəffəqiyyətlər diləyirəm və əminəm ki, yəni, sizdə olan o potensial və eləcə də fikir aydınlığı, sonra bütün proseslərə konstruktiv yanaşma, onlar əlbəttə ki, hamısı üst-üstə gəldikdə böyük bir ümid verici nüvə yaradırlar və həmin o nüvə də öz pozitiv işlərini görür. Çox sağ olun, minnətdaram. Sağ olun, müəllim. Hörmətli tamaşaçılar, biz bugünləri Azərbaycan Respublikasının Səhiyyə Naziri Oktay Şəliyevlə ölkəmizdə olan vəziyyətlə bağlı, pandemiyanın aradan götürülməsi ilə bağlı, eləcə də bugünləri baş tutmuş Türk Əməkdaşlıq Şurasının Səhiyyə Nazirlərinin video konferansı barədə söhbət açdıq və elə bilirəm ki, sizin üçün maraqlı oldu və siz də öz qənaətlərinizi götürə bildiniz. Diqqətinizə görə təşəkkür edirəm. Salamat qalın.